Kürdəmirin icra başçısı Ceyhun Cəfərov məhkəmə önünə çıxarılıb. O, külli miqdarda rüşvət alma və vəzifə səlahiyyətlərindən sui-istifadədə ittiham olunur. Avqustun 20-sində Binəqədi rayon məhkəməsi onun 4 aylıq həbs olunması haqda hökm çıxarıb. Baş prokuror yanında Korrupsiya Qarşı Mübarizə Baş İdarəsi dünən avqustun 19-unda Kürdəmir rayon icra hakimiyyətində əməliyyat keçirib. Başçı ilə birlikdə onun birinci müavini Tacəddin Novruzov və icra hakimiyyətinin şöbə müdürü Natiq Kərimov da həbs edilib. İddiaya görə sözü gedən şəxslərin rayon ərazisində fəaliyyət göstərən səhiyyə və təhsil müəssisələrindən, kommunal müəssisələr kombinatından, Azbiyan məhdud məsuliyyətli cəmiyyətindən 10 minlərlə manat rüşvət almalarına dair şübhələr var. Bu iddialara tutulan vəzifəli şəxslərdən və ya onların vəkillərindən hələlik münasibət almaq mümkün olmayıb. Bu arada Prezident İlham Əliyev bugün avqustun 20-sində Ceyhun Cəfərovun Kürdəmirin icra başçısı vəzifəsindən azad olunması barədə sərəncam imzalayıb. Müxbirimiz Kürdəmirdə rayon mərkəzində rastına çıxan sakinlərdən də soruşub ki, vəzifəlilərin tutulması haqda nə düşünürlər? Həbs olunan adamlar çoxdur bu rayonda. Bir Kürdəmirdə deyil, bütün rayonlarda vəziyyət belədir. Mən bunu tam məsuliyyətlə deyirəm. Bütün rayonlarda bu cür vəziyyətdir. Zəhmət indirilir. Xalqın sözünə baxan yoxdur. Cəmaatın sözünə baxan yoxdur. Örüş şeylərə zəbt olunub. İnsanlar susuzluqla imtihana çəkilir. Ha, belə şey olar. Qutarmaq lazım bu söhbətlərlə. Yəqin ki, faktor var ki, bunlar gəliblər və bu boyda böyük əməliyyat aparırlar. Ümumiyyətlə, rayonda problem çoxdur, hədsiz dərəcədə çoxdur. Problemlərin kökünə də gedən yoxdur, kökünü həll etməyə. 2013-cü il 20-ci sentyabr tarixindən Kürdəmir rayonuna abadlıq quruculuq işlərinə ayrılan 21 milyon manat dövlət başçısının əsaslı sərəncamına əsasən ayrılan vəsaitlər araşdırılsın. Ki, görək 21 milyon manat vəsait hansı istiqamətdə xərclənib yəni. Kürdəmir rayonunda rüşvətçilik baş alıb gedir də. Burada çox pis vəziyyət. Kürdəmirdə ümumiyyətlə Kürdəmir rayonunda vətəndaşları, yatları hamısı işsiz qalıb. Cavan-cavan uşaqlar hamısı işsiz qalıb. Azərbaycanda ötən ilin sonundan bəri bir neçə rayonun icra başçısı oxşar ittihamlarla həbs edilib. Həbs olunanlardan yalnız İmişlinin keçmiş icra başçısı William Hacıyev özünü təqsirli bilməyərək apellyasiya məhkəməsinə müraciət edib, amma şikayəti təmin olunmayıb. Əgər bu şəxslər barədə ittihamlar məhkəmənin son qərarında da təsdiqlənərsə, onları 14 ilədək həbs cəzası gözləyir.